Şimali Koreya lideri Kim Chen In 11 apreldən bəri ilk dəfə ictimaiyyətin qarşısına çıxıb. Big Az'ın Novaya Gazeta Ru'ya istinadən verdiği xəbərə görə bu barədə Yonhap agentliyi Koreya Xalq Dövlət Respublikasının dövlət mediasına istinadən yazır. Belə ki, Kim Sun-chonda bir kübrə zavodun açılışında iştirak edib. Rodong Sinmun qəzeti həmin tədbirdən fotoları dərc edib. Qeyd edək ki, son günlər mediada Şimali Koreya liderinin vəziyyətinin yaxşı olmadığı, komada olduğu və hətta öldüyü barədə xəbərlər gündəmi zəbt etmişdi.